Azərbaycan tarixində əvəzsiz rol oynayan görkəmli dövlət xadimi Heydər Əliyev şəxsiyyətinin dahiliyi təkcə onun siyasi xadimi olmağı ilə bitmir. O, dünya siyasətçisi, əvəz olunmaz lider olmaqla yanaşı, həm də gözəl insan idi. O, böylərə qarşı nə qədər sərt və tələbkar olsa da, uşaqlara qarşı son dərəcə nəzakətli və mərhəmətli idi. O, uşaqları hədsiz sevir, hər birinə öz balası kimi yanaşırdı. Uşaqların təhsilinə, onların savadlı və cəmiyyət üçün yararlı olmalarına çalışırdı. O, ailə üzvlərinə, xüsusən də nəvələrinə də zaman ayırırdı. Onlarla vaxt keçirir, şənlənirdi. Nə qədər ciddi olsa da gülməyi də bacarırdı. Onu ən çox güldürən isə Bakılı Oğlanlar komandasının şən zarafatları olmuşdu. Bizim o bir səhnə yazmadık. Onun Azərbaycan Jurnalistlərə böyük hörməti vardı. Onların fikirlərini hörmətlə qarşılayar, ona ünvanlanan bütün sualları cavablandırardı. Hətta gərgin müsahibələr zamanı yorğunluğunu çıxarmağı da yaddan çıxarmırdı. O sadə idi. Ürəyi istəyəndə piyano çalmağı, mahnı oxumağı da sevirdi. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aramızda söz olmasın.